İnsanlar hafta sonu ay dutun Bir sağlığımız var idi. Neyse biraz üşen olsun, pozitif olsun. Kimlere dikkat edeceğimiz. COVID-19 infeksiyası ile əlaqədar olaraq Azərbaycanın bir sıra şəhər və rayonlarında sərt karantin rejimi tətbiq olunur. Bu səbəbdən aptek və marketlər də bağlı olur. İnsanlar həftə sonu ehtiyaclarını ödəmək üçün öncədən marketlərə axın edərək lazımi ərzaqlarını alırlar. Sərt karantin günlərindən əvvəl insanların toplu şəkildə marketlərə toplaşdığı üçün virusun yoluxma ehtimalının artdığı iddia edilir. Biz də insanların həftə sonları karantin rejiminə hazırlığı üçün nə qədər pul xərclədiklərini öyrənmək üçün paytaxt sakinləri arasında soru keçirtmə qərarına gəldik. İhtiyac yoxdur. Karantin rejimi üçün nə qədər pul xərcləyirsiniz? Əsasən pulumuz ən çox siqaretə getdiyinə görə, yəni bir blok aldığımıza görə maksimum özüm üçün 25-30 manat. Amma ailəvi yeməklərlə falan bir də hər həftə sonu 100 manata yaxın pul gedir. Çox az. Nə qədər? Nə bilim vallahi, heç hesablamasam bir 20 manat xərcləməmişəm. Çünki çörəyə də yemirəm, ona görə də ehtiyac yoxdur məndə. Yəni, hücum çəkmirəm marketlərə. Su alıram, müəyyən böyle balaca şeylər alıram, əssalam. Tarda getdim. Yəni, aldığınız qidalar sizi 2 gün ərzində kifayət edir? Əlbəttə ki, hava istidir, heç yeməyə iştah da çəkmir. Ona görə problem yoxdur. Az bir məbləğdə pul xərcləyirəm, çünki hava istidir, ancaq sərin içkilər və yaxud da baş qatmaq üçün atışdırma belə şeylər. 20-30 manat maksimum, 2 gün üçün bu qədər. Sizi kifayət edir bunlar? Məncə kifayət edir. Adı elə gündəlik aldığımız deyil, o cür elə alırıq. 2 gün də elə yola veririk. Yəni 2 gün ərzində aldığımız... İsrafçılığa yol vermirik. Nə qədər 2 nəfərlik, məsələn, bazarlıq eləyirik, o 2 günü yola veririk. Yəni əlavə bir çörək alım, çoxlu gelim, israfçılıq eləyim, o lazımdır, o düzdür. Yəni aldığımız hər bir şey sizi kifayət edir? Bəli, kifayət edir puluna. Birinci günə qədər də hələ artıq da qalır. Pul var ki, pul xərcdir. Necə? Pul var ki, pul xərcdir. Heç nə almırsın? Yox. Az qalırsın, 2 gün? Az qalır. Həftə içi deyil olur? İş yoxdur, xanım işsizik. Aha, iş yoxdur deyə. Mən çıxmışam şəxdər. 2 gün ərzində heç də 90 manat ən az. Ən azı 90 manat. Yaxşı, 90 manatla bütün ərzaqların nə qədər ərzaq alırsınız? Yəni, hansı məhsullara daha çox üstünlüyü verirsiniz? Meyvə falan, yəni, tərəvəz, belə bir şeylər. Yüngülvari yeyləsi bir şeylər, yəni 90 manata nə almaq olar heç? Kifayət edir 90 manat? Xeyr. Etmir, ödəmək. Demək. İşçiyə dəyər verilmir, iş yoxdur Azərbaycanda, 90 manata nə almaq olar heç? Bir 50 manat. 50 manata hansı məhsulları alırsınız? Daha çox nəyə? Vacib olunan şeylər, süd, qatıq, pomidor, tərəvəz. Kifayət edir bunlar sizə? Bəli, bəs eləyir. 50 manatın dəyərində qidalar? Bəli, ondan da az çıxırlar. Mən pul xərcləmirəm, ailəm xərcləyir. Yəni, qəti bir şey almırsınız? Yəni, özüm üçün içkilər alıram, o da haradasa 4-5 manat civarı eləyir. Yəni, artıq eləmir. Bəs ailənizin nə qədər xərci çıxır? Xəbəriniz var? Xeyr. Ən aşağısı bir 30 manat gedir, 2 gün. 30 manata nə alırsınız? Alırıq da. Biz siz yoldaşım xərcləyirdi, yəni onu deyə bilmərəm. Konkret məbləğ hesablaya bilmərəm. Amma 2 gün ərzində çoxlu qida alırsınız da? Yox, çalışırıq yox. Yəni gündəlik necə? Gündəliyimizi alırıq. Əlbəttə gündəlik necə alırıq. Müharibə dövrü normal. Ay, evdəkilər edir, bilmirəm. Bilirsiniz evdəkilər nə qədər? Heç. 60 manat, 70 manat. Ən çox hansı məhsullara üstünlük verirsiniz? O nə bilim, o evdəkilər bilir də, mən nə bilim. Xəbəriniz olmur yediyiniz qidalardan? Quru yeməklər zədə belə də, nə bilim. 2 gün içində bəhs edir həmin qidalar? Hə, hələ. 40 manat, 50 manat bilir. Ən çox hansı qidalar üstünlük verirsiniz? Nə alırsınız? Bazarı qılamlar. Ən çox günlərin yağdır, pendirdir, qatıqdır bilən. Ən çox çörək alırlar. 2-3 gün olmadığına görə. Hamı da çörək alır, onsa bu. Məlumdur ki, həftə sonra
En çok çörek alırım eve. 5'ten 10'dan 15 alanlar var merkezde. Aile büyük değil. 2 tane 3 tane götürüyorum mesela. Ancak yer bazı benim gözüm kabağında 15 tane 20 tane alıyorum. Yer bazı benim 20, 15, aile bazı benim 15, 20. Yani ki 3 gün 4 gün iş olmuyor. Hani karantina olur. Ona göre bağlı götürüyorlar. Görürsen 10-15 çörek alanların sonu nece olur 2 güne bitenden sonra? Bitenden sonra yani artık kaldı karab olur. Korkurlar ki bir tane karantin uzanabilir de. Burada maksat 2 günden de öyle. Yani olabilir ki 2 günden sonra açılmadı. 5 gün 10 gün oldu. Korkudu. Yani insanlar inanmıyor ki 2 günden sonra açılabilir de. Prinsip burada yani 2 gün ne gün çok çörek alırlar? Ben inanırım alırım. Çünkü 3-4 tane alırım. İnsan var inanmıyor. Soru ki 15 tane çörek ne için alırsan diye inanmıyorum. Olabilir 10 gün, 15 gün magazin bağlılar. Korku, insanlar korku var. İnsanlar çok korku, yani bu karantin korkudur. Ben maksimum 150-100 manat böyle. Pazarlık falan hamısı bir yerde. En çok ne alırsınız pazarlık için? Eve ne lazımdı onu? Esas bu 2 gün karantin düştüğüne göre çalışırız ki yine her defa aldığımızda biraz artık alırız. Çünkü biraz evde maşallah kütlem çoktu ayrı ona göre. Laf yaxşı. Yani kifayet edir aldıklarınız? Şükür Allah, hala ki edir. Yok, 2 güne yok olsun da bu 50 manat. 50 manat. Ne alırsınız 50 manata? Donanım, toyodan, attan, zoddan, ne bileyim, çöreğden, zoddan. 2 gün arasında bununla kifayet edir size? Bari 2 güne basılıyor bence. 2 günlüğü 60-70 manat ya, ya bu civarlarda olur. Daha çok hansı gıdalara üstünlüğü verirsiniz? Daha çok evet cipsi falan böyle şeyler alırız, simçika falan ya yani karantinde boşluk bekarçılık olduğu için. Çörek alırız yani böyle basırıq eləmirik yani karantindir diye gidip bütün bazarlığımızı 5. güne salaq eləmirik. Yani 2 gün ərzində ümumi halda ne kadar pulumuz çıxır 2 gün için? Ancak çörek alıp buyuruq və salam. Yani 10-15 manat? Yok o da çok yok, oradasa 5-6 manat böyle pul gelir. Güzel gidalara sünni vermirsiniz yoksa? Mesela yoldaşım olur ki cipsi falan alır yani boşluk olur diye böyle 10 manat falan böyle. Lazım olan ərzaqları alırım da. Hepsini bana lazım diyor almırım. Niye lazım artık israf? Ne kadar karşısını sıxır ümumi? Ne bileyim dəqiq deyə bilmərəm. Ne lazımdır, ne yiyecek uşaqlar onlar alınır da. Ya, pulunuz artık çok çıxmır. Hə? Pulunuz çok çıxmır. Həmişəki kimi, həmişə necə eləncən. Ola bilsin ki qabaq bir dənə alırdım, ola bilsin iki dənə ala bilərəm. Ama böyle artık almıyorum. Hemşe pulunuz ne kadar çıkıp? Bunu dəqiq deyə bilmərəm hanım. Onu dəqiq deyə bilmərəm. Xərcləyirik de ne lazımdır, ne yiyecek uşaqlar? O həmin o məhsullar da ev üçün alınır. Ben yemeğe? Böyle. Ne bileyim olur da. Bakır da. 100 ne bileyim çok. Ha. Ne kadar yani ne yoksa onu. Yani en uzağı 100 manat. Bəs eləmə də o kadar. Valla bilmirəm. Çoxlu çörək alırıq. Ha, sonra produkt alırıq, ərzaq alırıq. Düyüdür, verməşildir, makarondur, skreçkadır, belə şeylər alırıq. 2 gün üçün bunları alırsınız. Bəs nə qədər xərciniz çıxır? Haradasa 50 manat. 50 manatlıq alver edirik. 2 gün ərzində aldığınız ərzaqlar kifayət edir sizə? Bəli, bəli, kifayət edir. 6 dənə çörək alırıq. Skreçka, düyü, verməşil, makaron, süd, nə bilim, kola, belə şeylər alırıq. 20 manat, 30 manat təxminən. Gündəlik 2 gün ərzində biz yiyəcəyimiz nədirsə o miqdarında pul xərcləyirik. Kifayət edir də yəqin ki 2 gün ərzində. 2 gün günə hardasa bir 35-40 manat kifayət edir yəni 2 gün ərzində. Oldu. Təşəkkür.